Bugün Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin və Hərəkat daxilində fəaliyyət göstərən Qarabağ Komitəsinin birlikdə toplantısı keçirilib. Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvlərinin verdiyi məlumatına görə, toplantı gedən zaman mərkəzi qərargaha ümumi sayı 30-40 nəfər olan silahlı polis əməkdaşları daxil olaraq, toplantını zor gücünə dağıtmış hərəkatın rəhbərlərini ofisdən məcburi qaydada çıxartmışlar. Hazırda Azərbaycan Xalq Hərəkatının ofisinin daxilində axtarışlar aparıldığı bildirilir. Azərbaycan Xalq Hərəkatının rəhbərliyinə daxil olan şəxslər bildiriblər ki, axtarış əsasən üzvlərin siyahlarının toplanması istiqamətində aparılır. Belə oldu. Biz yığışmışdıq bu günləri Azərbaycan Xalq Hərəkatının nəzdində olan Qarabağ Komitəsinin iclasına. İclas başlamamış, bir də gördük, 6-7 nəfər icazə almadan içəri girdilər. Biz də icazəsiz oturmuşduq iclas salonunda. Keçdilər yuxarı, mətbəx tərəfə, yuxarılara. Mən çıxdım çörək ki, nədir, nə lazımdır sizə, kimsiniz? Heç nə demirlər, heç nə, burada belə-belə. Bizə dediyin çörək, qirav olur burada, qabaqda arendiyə götürmüş adamlardır. Burada kreso olur, divanlar olur, nə, şeylərin gəlmiş yolu aparmalar. Hocam qardaş, biz gələndən heç nə yox idi. Buranın sahibi var, siz ələqə saxlayın, arendiyə verən adamlar. Gəlsin, danışın, bizdə bir şey yoxdur, hamısı görsün bizim şeylərdir. Sonra yavaş-yavaş su açıldı ki, təbii bilinirdi, su açıldı deyəndə geyimlərindən bilinir ki, bunlar polisdən gəlmiş insanlardır. Sonra dedilər ki, bəs burada güya şikayət var, güya siz buranı partladırsınız, belə bir söhbət edir, amma ki, nəyi partladır, şikayət kimdən gəlir, oradan gəlir. Sonra dedilər, güya komendant var idi orada, o da oğlan gəzirdi. Dedi, belə şikayətlər var. Şikayət nədən ibarətdir? Güya burada yenə deyim, səs-küy olubdu, nə olubdu, belə-belə şeylər. Və sonra da keçdilər, gördüm orada stolda, otaqda bir stol var, onun sirməsində bəzi bizim sənədlər var idi. Sənədləri götürdülər, sənədləri götürdü, deyirəm sənədləri bir, deyir yoxdur, sənəd lazımdır, nə bilmə. Elə bir sənəd yana əsasnamədir, bəzi protokollardır. Vermədilər və təbii sonra mənim adım, familiyam yazdılar. Kim sənədi, sənədir. Mən deyim ki, bu gündə dönəm sədri mənəm, yəni insanlar icrasız rəhbəri mən olmalıydım, daim bir imkan olmadı belə. Və təbii sonra çox aldılar. Yəni təbii bəlkə də bir 15 nəfər oldular. Və bir də hamısı mülki formada idi. Bir dənə kapitan rütbəsində yəni sahə müfəkkir deyək də. Saxlanılan var mı? Saxlanılan yoxdur. Siz mülki geyimlərini nə kimi hesab edirsiniz? Polisdən dinlənirmi yoxsa başqa hüquq mühafizə orqanına? Mənə gəlir ki, polisdən gəlir. Biz aldığımız məlumata görə sizin ofisinizi Nardaran məhbusu, Nardaran hadisələrinə məhbusu olan Hacı Salihlə əlaqələndiriblər. Yox, əksinə, Hacı Salih demirəm. Orada dedilər, buranın qabaqdakı arendatoru Hacı Talih olubdu, belə dedilər. Yəni, özdə hətta onu təriflədilər ki, o sakit adam idi, burada namaz qılırdı, dinlə məşhur idi, amma siz gəlib burada yüksək sağlısı, səs sağlısı, cəmatın belə bir şeydir. Nə etmək fikrindəsiniz? Nə etmək fikrində deyəndə indi məlumatlar getsin, o arenda bizə verən gəlib açarı da götürdü, ona getdilər, polisə danışıq edəcəkdir.